WorldSkills Azərbaycan platforması tərəfindən web proqramlaşdırma üzrə ölkə səviyyəsində təşkil edilən yarışların növbəti mərhələsi yekunlaşıb. Sözü gedən yarışın əsas hədəfi son illər web texnologiyalar istiqamətində təhsilin bütün sahələrində tətbiq edilən yeniliklər fonunda gənclərin inkişafına dəstəkləməkdir. Yarışın bağlanış mərasimi çərçivəsində təhsilin rəqəmsallaşması, perspektivdə nə var mövzusunda keçirilən panel müzakirədə bildirilib ki, mart ayından etibarən 400 ədək şəxs 14 istiqamət üzrə qısa müddətli təlimlərə cəlb olunub. Təlimlər əsasən informasiya və kommunikasiya texnologiyaları sahəsi üzrə maliyyə, logistika, müştəri xidmətləri, avtomobil diaqnostikası və digər sahələri əhatə edir. Təlimlərin əsas məqsədi əmək bazarının dəyişən ehtiyaclarına uyğun kadr hazırlığı aparmaq, vətəndaşların qısa müddətdə qazanılan bilik, bacarıq və səriştələri vasitəsilə əmək bazarında daha uğurlu olmalarına və kariyer imkanlarının artırılmasına dəstək verməkdir. Nəticədə nə baş verdi? Nəticədə bizim hazırda çox böyük verilənlərimiz var. Qeyd edək ki, növbəti tədris ilindən etibarən 3 ixtisas üzrə tədris WorldSkills standartlarına uyğun tətbiq ediləcək. Təlimlərə 18 yaşdan yuxarı şəxslər elektron şəkildə müraciət edə bilərlər. Hər təlim istiqaməti üzrə seçim meyarları və tələblər müvafiq sahə və təlim proqramına əsasən müəyyənləşdirilir.